Sizə əsasən kişilərin məşğul olduğu sənətdən danışacağıq. Zərgər kişi sənəti olsa da, zərgərlik kişi sənəti olsa da bu işi Şəkidə xanım zərgər görür. Şəkidə zərgərlik sənətinin tarixi çox qədim dövrlərdən başlanıb. Əməkdaşımız qədim Şəkidə bu sənətlə məşğul olan Azərbaycanın deyərdim ki, ilk qadın zərgərini tapıb və həmin süjeti indi sizə təqdim edirik. Hələ uşaqlıq dövründən bu sənətə çox marağı olsa da, zərgərliyi ona həyat yoldaşı öyrədib. Qadınların bu sənətlə məşğul olmaması hələ də insanlarda böyük marağa, təəccübə səbəb olur və bəzən həqiqətən onun təmir aparmasını bu sənətdən izləyirlər. Öz işi ilə sevərək məşğul olan Tüzalə Nazim qızı zərgərliyin əsas şərtinin çox pul qazanmaq deyil, xalqın rəğbətini qazanmaqdır deyir. Hələ də qadınlar gəlirlər, inanmırlar ki, yəni zərgər, qadın zərgər olmağına inanmırlar. Gəlirlər, iş gətirirlər, özləri izləyirlər. Sənətkar müasir zərgərlik qədim zərgərlikdən fərqlidir deyir. O zaman zərgər göz oxşayan əl işləri görürdüsə, indi biz bunu daha az materialdan düzəltməli, keyfiyyətli təmiri bacarmalı və ən başlıcası insanlara zinət əşyalarının alış-verişində aldamaması üçün kömək etməliyik. Zərgərlik incəlik, səliqə və xüsusi zövq tələb edir. Müştərilərin daha çoxu qadınlardır və bir-birimizi daha tez başa düşürük. Müsahibim Zərgər xanım belə deyir. Tüzalə xanım Azərbaycanda hər kəs tərəfindən ilk qadın zərgər kimi tanınır. Xanım zərgər ona gətirilən ən çətin qızıl zinət əşyalarını asanlıqla təmir edir və qadın zərgərin olması digər zərif cinsin nümayəndələrinə də bir rahatlıq gətirir. Zəhmət olmasa, usta, mənim üzüyümün qaşı düşüb. Onu təmir edə bilərsinizmi? Bəli, baş istəyirəm. Çox sağ olun. Bəli, xanım zərgər gününün demək olar ki, çox hissəsini bu dükanda keçirir və hər kəs onun işindən çox razıdır. İlkin Piranov, Space Şəki. Üzüyün